Sənə günortanız xeyir olsun inşallah. Baxın, bir dənə təmiz qan simental gətirmişəm. Təmiz südlükdür malımız. Qardaşım, bax belə bir təmiz südlük sortunda olan mal istəyən qardaşlar inşallah səhifədə nömrəmiz var, buyurub əlaqə saxlaya bilər. Ünvanımız da Sabirabad rayonu Həkimxanlı kəndi. Maşallah olsun Hacı, bax, malın böyüklüyünə bax. Təmiz özün tutmuş maldır qardaş. Bəhərə gedən vaxtıdır. Təmiz damazlıq heyvandır qardaşım. Kimasa Allah xeyir versin inşallah. Bizi bir daha belə çəkirəm qardaşlar. Boyunu görəsiz deyə. Bax maşallah olsun. Malımızın boyu tam özünü tutmuş maldır qardaşım. Gözəl bax, malın gözəlliyinə bax. Hündür maldır, maşallah olsun. Təmiz də südlük. Gəl götür apar qardaşım. Səhifədə nömrəmiz var. Quzu kimi də maldır, quzu. Təpiyi məpiyi heç nə yox. Bax görürsən qardaş. Quzu təmiz damazlıq maldır. Allah xeyir versin inşallah.